Cennetin en âli lezzeti salihlerle bir yerde olmaktır. O adamlar ki peygamber ve ehli beytini dünyada tanıyıp onların ziyaretine gelir, onları sevir, ezadarlıklarına gelir, temas yaranıb artık cennete daxil olub. Biri geldi İmam Cəfər Sadiq aleyhisselam dedi ki, ağa, dua eləyim, mən cennete gedim. Dedi, sən biz əhli beyti qəbul eləmişsən, dedi, eləyirəm. Dedi, onda sən cennettesən, dua elə ki, Allah sən o cennetten çıxartmasın. Cennetin en uca ləzzəti yaxşılarla bir yerdə olmaqdır. Ziyarəti nə qədər keyfdir, insafla danışasan, məşəddə hərəmə daxil olursan, deysən bura cənnətdir, bunu hamı təsdiq edir. Kərbəlada da elə, Nəcəfdə də elə. Elə bilsən yer üzündən qopdun, adam gedir doymur və doymamaq möminliyə əlamətidir. Deyir kimin ürəyində Kərbəla eşqi olmasa o imanı nöqsandır. Gedib gələsən şiddətlənir, çünki orada fərqli fəzaya düşürsən, oranın başqa bir fəzası var. Bu onun qəbrinin keyfidirsə, gör özünün keyfi nədir. Cənnətdə özü ilə üzbəüz olursan. Ən böyük ahirət arzusu Əminəllah ziyarətindədir. Vəcmə beyni və beyni əhibbai deyir, məni onlarla bir yerə topla. Əl-əl-əs-salam Kumeyl duasında deyir, Fərraqtə beyni və beyni əhibbai və avliyahik cəhənnəmdən danışır. Deyir, mən necə dözəcəm ki, sən dostların məclisindən məni kənara at. Cehennem buna göre pisdir.